Tutaq ki, y-x'in mütləq qiymətinə bərabərdir. Bu funksiya bu formadadır. Burada isə y bərabərdir x-in mütləq qiyməti funksiyasının qrafiki verilib. Fərz edək ki, y funksiyası x-in mütləq qiyməti üstəgəl a-ya bərabərdir. Bu funksiya bu formadadır. Burada isə a müsbət olduqda funksiyanın qrafiki verilib. Fərz edək ki, y funksiyası x çıxılsın a-nın mütləq qiymətinə bərabərdir. Bu funksiya bu şəkildədir. Burada isə a müsbət olduqda funksiyanın qrafiki verilib. Fərz edək ki, y funksiyası mənfi x-i mütləq qiymətinə bərabərdir. Bu funksiya belədir. Bu, y funksiyasının qrafikidir. Fərz edək ki, y funksiyası x-in mənfi mütləq qiyməti üstəgəl a-ya bərabərdir. Bu funksiya bu formadadır. Burada isə a müsbət olduqda funksiyanın qrafiki verilib. Fərz edək ki, y funksiyası x-in mənfi mütləq qiyməti çıxılsın a-ya bərabərdir. Bu funksiya bu formadadır. Burada isə a müsbət olduqda funksiyanın qrafiki verilib.